Ermənilər hazırda Qarabağı yalnız televiziyadan, sosial şəbəkələrdən görürlər. Bir vaxtlar biz də belə izləyirdik. Öz yurdumuzu, öz evimizi. 30 il sonra qayıdanda gördük ki, yurdumuz viran qalıb, evlərimiz dağılıb. Bu dağıntıların içində hər kəs öz doğma ocağını axtarırdı. Şuşa 20 yanvar küçəsi. Bu küçədə onların da evi var idi. Şuşa sakini Azər Mirzəyevin evini tərk edəndə 3 yaşı olub. Atasının verdiyi koordinatlarla evinin yerini tapıb, amma dağılmış vəziyyətdə. '92-ci ildə bu evdən çıxmalı olduq və atam hərbi könüllü Şuşa batalyonunun hərbi həkimi olubdu və döyüşlərdə, Daşaltı əməliyyatında, Kərgicahan uğrunda gedən döyüşlərdə çox yaxından iştirak etmişdir. Biz isə ailə üzvlərim və mən qadınlar, uşaqları daha tez çıxartmışdılar buradan mövcud hadisələrlə əlaqədar olaraq. 1990-cı illərdə uşaqlıq illərini yaşayan şuşalıların xatirələrinin hamısı eynidir. Silah səsi, zirzəmi və müharibə. Xatirələrimdə müharibə fraqmentləri, yuxularımıza müharibə fraqmentləri girir. Çünki həmin vaxtlarda yanan evlər, yanan maşınlar, göynə uçan alazanlar bizim xatirəmizdən heç vaxt silinməyəcək. Şəhər işğala düşənə qədər burada gördüyünüz arxadakı binanın zirzəmisində atışmalar vaxtı gizlənirdik. Azər Şuşada uşaq ikən yaşadığı evi axtarır. Ünvanı ona atası vermişdi. Şuşanın saatlı məscidindən aşağı düşüb, döngəni keçib, soldakı bina olmalıydı. Hə, oradaydı. Qarşıda, düz tapmışdı. Bura Şuşanın 20 yanvar küçəsidir. Bakıda 20 yanvar qırğınından sonra küçə belə adlandırılmışdı. Bu küçənin sakinlərinin taliyi də hardasa oxşar idi. 5 mərtəbəli binanın 2-ci mərtəbəsi. Sarı eyvanlı mənzil. Anam həmişə bu evlə bağlı söhbət edərkən, həmişə hər cümləsinin sonunda və yaxud da əvvəlində həmişə söhbət edir ki, çayniki dəmlədik, bir stəkan çay içə bilmədik bu evdən çıxanda. Çünki bu evimiz təmirdən təzə çıxmışdı. Yəni, fikirləşirdik ki, bu evdə daha xoş günlər görəcəyik. Ancaq erməni vandalları buna icazə vermədi. Çox şükür ki, indi buradayıq. Azər evinə Şuşa azad olunanda ilk dəfə gəlmişdi. Amma gördükləri ilə ona danışılanlar xatirələrindəki eyni deyildi. Burada həmin mənzildən geriyə sadəcə daş divarlar qalmışdı. Bax, bu otaq mənim qardaşımla bacımın otağı olub. Qardaşım burada, bacım isə bu tərəfdə. Deməli, çarpaylar olubdur. Burada eyvanımız olub. Bura mətbəx. Mətbəx hissəsidir. Burada eyvanımız, ikinci eyvanımız olub. Bu binalar Şuşada həkimlər üçün inşa edilmişdi. Azərin atası Şuşa sanatoriyasının həkimi, anası isə riyaziyyat müəllimi olub. Azər və özündən böyük bacı qardaşı da bu şəhərdə doğulub. Amma burada böyümək onlara nəsib olmamışdı. Mən ilk dəfə bu evə ayaq basanda sözün açığı möhkəm qəhərləndim. Yəni, çox kədərləndim. Çünki bizim 30 ilimiz, 30 Şuşada keçə biləcək 30 xoşbəxt ilimiz bizim burada keçməyibdir. Hər bir şey qayıda bilər, hər bir şey geri dönə bilər. Ancaq o illər heç vaxt geri dönməyəcək. Mənim atam, mən indi atam buradan çıxan yaşdayam. Atam buradan, biz köçkün ikən çıxanda mənim yaşımdaydı. İndi mən onun yaşındayam, onun isə 70-dən çox yaşı var. Şuşada yarıda qalan arzular, sönən həyatlar az deyildi. Amma bugün biz Şuşadayıq. O arzuları gerçəkləşdirmək, Şuşanı yenidən qurmaq üçün.